Şimal-qərb bölgəsində qeyri-sabit hava şəraiti müşahidə edilib. Zaqatalada yağan güclü yağış bir sıra fəsadlar törədib. Bəzi yaşayış məntəqələrində elektrik enerjisinin verilişi dayandırılıb. Güclü külək rayonu Muğanlı kəndində 40-a yaxın təsərrüfata və kommunikasiya xətlərinə ziyan vurub. Belə ki, iri gövdəli ağacların elektrik xətlərinin üzərinə aşması nəticəsində 10 və 4 kilovatlı xətlər qırılıb, bəzi tövlə və həyətlərdəki əlavə tikililərin dam örtükləri uçub. Kənd icra nümayəndəsinin bildirdiyinə görə artıq 10 kilovatlı xətt tamamilə bərpa olunub. Hazırda 4 kilovatlı xətlərin bərpası istiqamətində işlər aparılır. Sakinlərin sözlərinə görə yağışla bərabər əsən güclü külək bir anda dam örtüklərini uçurub, elektrik dirəklərini və ağacları aşırıb. Dünən axşam saatlarında təxminən 10:30 külək şəklində gəldi. Adi küləyə oxşamırdı. Elə bir ki, tufan formu idi. Qonşum Nizami bizə gəlmişdi, qonşunun oğlan. Onu qarşılayırdım mən. O momentdə biz elə ki, qapıdan keçdik. Keçən həmin momentdə elə ki, külək bunu atdı külə. Bu şəkildə oldu. Elə bir təbii fəlakətdən əldə. Qeyd edək ki, Şimal-Qərb bölgəsində bir neçə gündür davam edən qeyri-sabit hava şəraiti nəticəsində Qax və Zaqatala rayonlarından axan çaylarda sululuq artıb, bəzi dağ çaylarından sel keçib. İlkin Akifoğlu, Cabir Məmmədov, Səs TV, Zaqatala. Salam edək, yorulmayasınız. Thank you.